Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərini izləyirsiniz. Studiyada Günel İbadovadır. Bugünə ölkəmizdə və dünyada hansı vacib, maraqlı və faydalı hadisələr baş verib, birlikdə baxacaq. Təcili tibbi yardım çağırmaq üçün artıq 103 tətbiqi yükləmək vacibdir. Başqa üsulla təcili yardım çağıra bilməyəcəksiniz. Amma maraqlı məqam ondan ibarətdir ki, 103-ün WhatsApp hesabı olacaq və ora video göndərə biləcəksiniz xəstənin vəziyyəti ilə bağlı və yaxud da evinizin yolu ilə bağlı. Bundan əlavə, xüsusi chatbotlar da fəaliyyət göstərəcək ki, onlar vasitəsilə də xəstəyə ilkin müdaxilələr və ilkin yardım göstərmək üçün sizə məsləhətlər onlayn formada təcili tibbi yardım maşının gələnə qədər veriləcək. Düşünürəm ki, bu səhiyyə sistemində çox maraqlı və innovativ yenilikdir. Detalları isə Kəmalə Osmanovadan dinləyək. Oktyabrın 17-sində təbibin və bir sıra tabeli tibb müəssisələrinin rəhbər heyətinin, eləcə də media nümayəndələrinin iştirakı ilə təcili və təxirə salınmaz tibbi yardım xidmətinin təkmilləşdirilməsinə və optimallaşdırılmasına dair brifing keçirilib. Brifingdə təbibin göstərdiyi xidmətlərlə yanaşı 2025-ci il üçün hədəflədiyi məqsədlər və innovativ yeniliklər də açıqlanıb. Bildirilib ki, vətəndaşlar Y-Təbib mobil tətbiqi vasitəsilə təcili yardım çağırmaqla yanaşı, həmçinin xəstənin vəziyyətini, ərazini və s. məqamları daha aydın təsvir edə bilmək üçün 103 çağrı mərkəzinə səsli və ya video görüntülü mesajlar göndərə biləcəklər. Həmçinin vətəndaşlarla daha operativ kommunikasiyanın qurulması üçün chatbot funksionallığının yaradılması planlaşdırılır. Xəstələrlə bağlı ümumi məlumatların, eyni zamanda xəstəlik tarixçələrinin həmin an əlçatan olması üçün əlaqəli elektron sistemlərlə inteqrasiyaların həyata keçirilməsi də nəzərdə tutulub. Planlaşdırılan yeniliklər arasında çağırışlar zamanı məsafədən tibbi dəstəyin göstərilməsi ilə bağlı imkanların yaradılması da var. Nəzərdə tutulan fəaliyyət planına əsasən, hospitalizasiya zamanı atılan addımlarla bağlı da elektron imkanlar yaradılacaq. Həm 103 çağrı mərkəzi, həm də çağırış briqadaları üçün tibb müəssisələrində çarpayı fonduna dair məlumatlara əlçatanlıq avtomatik şəkildə təmin olunacaq. Bugün bütün dünyada beynəlxalq menopauza günü kimi qeyd olunur. Bununla bağlı iki sualın cavabını sizin üçün araşdırıb tapmışıq. İlkin olaraq, menopauza olan qadınlar, yəni aybaşıdan kəsilən qadınlar həqiqətən də ana olmurmu? Yəni qorunmağa ehtiyacları yoxdurmu? Bu sualdan əlavə, daha bir maraqlı bir sual var. Menopauza sadəcə qadınlara aid deyilmiş sən demək, kişilərin də bu cür hormonlarının düşməsi nəticəsində müalicə almasalar, menopauzaya girmək kimi bir təhlükələri var. Hər iki sualın cavabını birlikdə dinləyək. Menopozun başlanğıcından sonra artıq hamilə qala bilməzsiniz. Buna görə də özünüzü qorumağa ehtiyac yoxdur. Bu fikirlə bütün həkimlər razılaşmır. Perimenopoz zamanı uşaq sahibi olmaq qabiliyyəti azalsa da, şans hələ də qalır. Hamilə qalmadığınızdan əmin olmaq üçün zəmanətli menopauzaya çatana qədər kontrasepsiyadan istifadə etməlisiniz. Yəni, son ay başı dövrünüzdən ən az bir il keçməlidir. Bəs klimaks ancaq qadınlarda olur. Zamanla həm qadınlarda, həm də kişilərdə cinsi hormonların səviyyəsi azalır. Buna görə də kişi menopozu termini var. Perimenopozun son dövründə qadınlarda estrogen səviyyəsi cəmi 1-2 il ərzində kifayət qədər kəskin şəkildə azalır. Kişilərdə isə bu proses 30 yaşından sonra başlayır. Proses tədricən baş verdiyi üçün kəskin simptom vermir. Kişilərdə testosteron səviyyəsi 30 yaşından etibarən tədricən azalmağa başlayır. İngilis həkimlərinin fikrincə, kişi menopauzası yaşla əlaqədar olaraq testosteron səviyyəsinin azalması hormonal terapiya ilə müalicə edilməli olan bir xəstəlikdir. Xatırladaq ki, 18 oktyabr Ümumdünya Menopauza günüdür. Kifayət qədər bu barədə məlumat versək də, amma hər gün təhlükəli məqamlarla rastlaşan həkimlər həyəcan təbili çalmaqda davam edir, biz də sizi xəbərdar edirik. Veyplərdən gedəcək yeni söhbət bu elektron siqaretlər nəticəsində indi də gənclərin və yeniyetmələrin ağciyərində heç cür müalicə olunmayacaq çox ağır pnevmoniya formalarına rast gəlinir, diqqətli olaq.
Elektron siqaret ağır pneumoniyaya səbəb olur, xüsusilə yeni yetmələr müraciət edir. Bunu rusiyalı həkimlər müşahidələrinə əsaslanaraq deyib. Buryatiya Respublikasında rentgen müayinəsi zamanı müəyyən edilən pneumoniya ilə müraciət edən yeni yetmələrin sayı artıb. Son illərdəki artım Buryatiya Respublika Uşaq Klinik Xəstəxanasının həkimləri tərəfindən qeydə alınıb. Mütəxəssislərin fikrincə, xəstəliyin yaranmasına səbəb məktəblərdə, dərnəklərdə yeni yetmələrin yaxın təması infeksiyanın yayılmağına gətirib çıxartsa da, yaranma səbəbi elektron siqaretlərdir. Ağır pneumoniya diaqnozundan əlavə 17 yaşlı xəstədə artıq ağciyərlərdə geri dönməz dəyişiklik prosesi başlayıb. Bronxların lümenləri genişlənib və çapıqlar yaranıb. Pulmonoloqlar elektron siqaretin hipersekresiyaya səbəb olduğunu bildirir. Bu isə tənəffüs yollarında seli əmələ gətirir. Nəticədə mikoplazma infeksiyası da daxil olmaqla bakterial yoluxucu xəstəliklərin fəsadları artır. Qeyd olunur ki, elektron müayinə tərkibində tənəffüs yollarının qoruyucu funksiyasını azaldan nikotin, gliserin, propilen glikol kimi sağlamlığa təhlükəli olan maddələr var. Genetika üzrə mütəxəssislərin yeni bir açıqlaması var. İddia edirlər ki, qan qrupu ikinci növ olan insanlar insulta daha çox meyillidirlər, səbəbini bilək. İkinci qan qrupu olanların insult riskinin daha çox olduğu bildirilib. Bu qan qrupundan olan insanlarda insult riski 16% çoxdur. Birinci qan qrupu olanlarda isə 12% daha azdır. Genetiklərin fikrincə, ikinci qan qrupu olan insanlarda 60 yaşından əvvəl insult riski artır. Tədqiqatda 18-59 yaş arası 17 mindən çox insultdan sağalan və təxminən 600 min nəzarət altında olan xəstə iştirak edib. Gen testi zamanı 2 nəfərdə 60 yaşından əvvəl insult riskinin artması müəyyən olunub. İki xəstədən birində isə bu, qan qrupu ilə əlaqəlidir. Alimlər bu prosesin necə baş verdiyini tam müəyyən etmədiklərini qeyd edib. Science Alert jurnalında dərc olunan məqalədə bunun qan laxtalanması səbəbi ilə baş verdiyi ehtimal edilir. Nəticədə, gənc yaşda olan insan aterosklerozdan daha çox trombozdan əziyyət çəkir. Şampunların tərkibində olan müəyyən maddələr ürək ritminə təsir edir və bu insan sağlamlığı üçün ziyandır. Detallara baxaq. Alimlər müəyyən edib ki, şampun və plastik qabların tərkibində olan ekoloji fenollar ürək fəaliyyətinə və onun ritmində pozuntulara səbəb olur. Bu təbii birləşmələr gündəlik həyatda geniş istifadə olunur. Onlar konservantların, kosmetik parabenlərin bir hissəsidir və plastikin istehsalı zamanı istifadə olunur. Tədqiqatın nəticələri göstərib ki, şəxsi qulluq vasitələrində olan müəyyən fenolların təsiri ürək fəaliyyətindəki dəyişikliklərlə əlaqələndirilir. Bu maddələrin təsiri əksər insan onlar üçün zərərli olmasa da, alimlər bu cür dəyişikliklərin xüsusilə aritmiyalı, yəni ürək ritmi pozulan insanlarda mövcud olan ürək problemlərini daha da ağırlaşdıra biləcəyini qeyd edib. Mağazadan aldığınız xüsusilə yeməli qidalarda çox ehtiyatlı olun. Paketi açıb tam içinə baxmamış yeməyə başlamayın. İndi izləyəcəyiniz hadisə bir çoxunuzun ürəyini bulandıra bilər, ona görə əvvəlcədən xəbərdarlıq eləyirəm. Gürcüstanda bir xanım suxari, qurudulmuş və yağda qızardılmış çörək alıb. Əlini atanda görüb nəsə tüklüdü, baxıb görüb sıçanın başı var. Baxaq. Gənc qızın mağazadan aldığı suxarinin içindən ölü siçan çıxıb. Gürcüstanın Rustavi şəhər sakini Izabella Çaligava Qvirila mağazalar şəbəkəsindən aldığı suxarinin içindən siçan başının çıxdığını bildirib. Qız dərhal xəstəxanaya yerləşdirilib və onun vəziyyəti hazırda yaxşı olsa da müşahidə altında saxlanılır. Əvvəlcə suxarini yeməyə başladım. Hər şey yaxşı idi. Ortasına çatanda içində siçan başı olduğunu aşkar etdim. Bunu təsəvvür edə bilməzdim. Daha sonra xəstəxanaya yerləşdirildim deyə Izabella bildirib. Dedək ki, Tasty Snacks idxalçı şirkəti məsələ ilə bağlı şərh verməkdən imtina edib. Mağaza rəhbərliyi isə satılan məhsulun içərisində nə olduğunu bilmədiklərini qeyd edib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləməyi unutmayın. Bilin ki, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.